Salam Sevinç, çox təşəkkür edirəm ki, ikinci dəfə də dəvətimi qəbul elədin və buradasan və bazar günü də mənim üçün ayırdın. Bizə biraz özünü təqdim edə bilərsən. Səndən biz video çəkmişdik, amma yeni bu video ilə səni tanıyanlar üçün bir daha özünü təqdim edə bilərsən mi? Salam Firuzə, xoş gördük təkrar. Həqiqətən mənim üçün də çox xoşdur sizlə ikinci dəfə belə bir ortamda görüşüb söhbət eləmək. Kəs ki, gün o gün olardı ki, birlikdə canlı-canlı bu söhbət eləyə bilərdik. Amma bugün üçün online olsa belə yenə də xoşdur. Deməliyim o zaman, keçən dəfə bizim bir videomuz olmuşdu zaten. Sevinç Quliyeva, 24 yaşım var, hüquqşünasam. Bizim lap birinci videomuz İngiltərədə təhsil, təqaüd qazanmaqla əlaqədar olmuşdu. Çünki mən 2020-2021-ci illər ərzində İngiltərədə magistr təhsil almışdım. Və bilmirəm, neçə ay eləyir? Oktyabr, noyabr, dekabr, yanvar. 4-5 ay demək olar ki, hazır 4-5 ayda artıq Azərbaycandayım, qayıtmışam ölkəyə. Və belə, indi sizlərlə bir yerdəyim. Bu videonun əsas mövzusu, Azərbaycana niyə qayıtdın? Deyəsən, bizim bu videomuz əslində bu müsahibəmiz keçən dəfəkindən fərqli olaraq biraz kədərli ola bilər. Heç o qədər motivasiyalı, pozitiv olmaya bilər. Amma olsun, çünki səmimi davranmağı üstün tuturam. Eynən, səmimi davranmağı üstün tuturam. Bilmirəm, o vaxt videoda nə demişdim. Yadımdan çıxıbdı Azərbaycana qayıtmaqla bağlı açığa. Məsələ bundan ibarət ki, birincisi, mən qayıtmalı idim. Əgər belə deyək ki, maddi öhdəlik kimi götürsək, mən qayıtmalı idim. Çünki mənim təqaüdümün şərti belə idi ki, sən çivinin təqaüdü ilə təhsil alırsansa, sən təhsilini bitirdikdən sonra minimum 2 il müddətində qayıdıb ölkəndə fəaliyyət göstərməlisən. Bu, bilmirəm, bunun yəqin ki, müxtəlif səbəbləri var. Birinci səbəb odur ki, təbii ki, onlar istəmir ki, nə bilim, sən oturasan başqa bir ölkədə, yəni bu immiqrasiya söhbətlərinin qarşısını almaq üçün mən düşünürəm ki, belədir. Bir növdə belə deyək də, hansısa, yəni hər təqaüd proqramının, hər dövlətin özünün policy-si var, prinsipləri var. Bu da bunlardan biridir və onlar dedi ki, belə olmalıdır, mən də qayıtdım. Bu mənim məcburi qayıtmalı tələfim idi, sözsüz ki. Məndən soruşsanız, mənim içimdə müxtəlif sevinclər var. Əslində, o sevinclərin biri, yəqin ki, hamıda belədir, sənin özündə belə bəlkə də fikir verirsən ki, öz daxilində müxtəlif rüzələr var, yəni fərqli-fərqli hadisələri istəyən, fərqli-fərqli frekanslardan yanaşan. Məndə də həmçin elədi. İngiltərədə olanda düşünürdüm ki, qayıdacağım, sözsüz ki, birinci qayıtmalıyam və qayıdanda da görmək istədiyim planlarım var idi təbii ki, gəlib onları həyata keçirməliydim, onları etməliydim, düşünürdüm ki, yəni, deməyim ölkə üçün, özümü o qədər böyük bir frekansda götürməyim. Çünki düşünmürəm ki, mənim tək eləyə biləcəklərimlə nəsə düzələ bilər, nəsə belə böyük bir töhfə verə bilərəm, yox. Amma addım-addım kiçik-kiçik töhfələri verə biləcəyimi düşündüyüm üçün. Düşündüm ki, qayıdım, bir növ başlayım, fəaliyyət göstərim artıq, birə öyrəşməyə çalışım müəyyən şeylərə. Artıq istər-istəməz mən də dəyişmişəm, mən bir il qabaq. 2019-2020-də İngiltərəyə gedən sevinç deyiləm. Məndə doğrudan sözün əsr mənasında 360 dərəcə dəyişiklər baş vermişdi. İstəyir mental olaraq, istəyir mənəvi olaraq, düşüncə olaraq həddindən artıq dəyişiklər baş vermişdi. Düşündüm ki, gələcəm, müəyyən fəaliyyətlər göstərəcəm. Bu, məni biraz saxlayan tərəf idi. Yəni, gəlməyimi istəyən, gəlməyimə məni, belə deyək, bəlkə mən bu cümlədən xoşum gəlmir bu sözdən, motivasiya verən tərəf idi deyək. Amma bir tərəfim qayıtmaq istəmirdi, qətiyyən qayıtmaq istəmirdi. Çünki məsələ bundan ibarətdir ki, mən ora gedəndə, mən həqiqətən özümü tapmışdım ora gedəndə. Mən ora gedəndə, mən oradakı insanlarla söhbət edəndə və yaxud da müəyyən travellar edəndə, hətta universitet sistemində belə mən danışanda və söhbət edəndə mənim ilk özümə qarşı reaksiyam bu olmuşdu. Amma mən təqdim deyilmişəm. Yəni, mən normalıymışam kimi davrandım, başladım. Bu doğrudan belə çox qəribə bir hissidir. Yəni, bunu izah edə bilmərəm ki, yəqin ki, yəni, sən onu yaşamışsansa Polşada, sən onu daha yaxşı başa düşərsən.
Deməli, normalı buymuş. Normal olan cəmiyyət buymuş. Belə olmalıdır. Mənim hərəkətlərimə qarşı verilən reaksiya belə olmalıdır. Mənlə qurulmalı ünsiyyət belə olmalıdır. Mən bunu dərk eləmişdim ora gedəndə. Həqiqətən onu demişdim özlüyümdə. Bir anlığa dedim ki, okey, yəni normal olan budur. Belə davranmaq lazımmış. Yəni, mən orada fərqli görünürdüm. Mən Azərbaycanda həqiqətən fərqli olurdum. Hər zaman, hər yerdə. İstir ailə içində olsun, istir valideynimin mənə yanaşma tərzi olsun. Yəni, bunu açıq-açıq deyən insanam mən. Bəlkə də mən istədiyim hətta bəzən niyə deyirəm xaricə getmək lazımdır. Bu məsələn, bəlkə də xaricə gedib dəyişib gəlməyimin bir bəhrəsidir. Bir il əvvəl olsaydı, bəlkə də mən bu qədər rahatlıqla valideynlər barəsində hansısa bir tənqidi ifadələr işlədə, hansısa fikirləri səmimi deyə bilməzdim. Az çox qorxular qalardı təbii ki, indi də az çox bu, müəyyən o mənəvi qorxular var. Bunu yəni etiraf eləmək lazımdır, düzün demək lazımdır. Amma bugün mən bunu deyə bilirəm ki, deməli mənim üzərimdə İngiltərənin orada olan yaşadıqlarımın, orada özümü kəşf eləməyimin çox böyük bir belə deyə, impact-i var, təsiri var. Belə, yəni bilmirəm, oradan buradan ümumi danışdım biraz, amma həqiqətən içimdə olan sevinclərdən biri qətiyanıma qətiyan qayıtmaq istəmirdi və hazırda da desəniz ki, özünü necə hiss edirsən burada, mən səmimi olaraq deyərəm ki, xoşbəxt hiss edəmirəm. Bunu eşitdiyim üçün üzüldüm atığa. Tamam, sevinç. Yəni, biraz üzünlü notlara girdik. Yox, bilirsən, Firuzə, əslində, çox belə, necə deyim, məni hər kəs faizli tanıyır, hər kəs motivasiya verən insan kimi tanıyır. Mən bunu eləyə bilərəm sözsüz ki, yəni, sən mənə yadındasa dünənləri sualları da göndərdin, mən onları baxdım ki, ən azından sistem bu cür olacaq. Ha, mən o suallara baxıb deyə bilərdim ki, okey, sabah deyəcəm, çox xoşbəxtəm, hər şey möhtəşəmdir, gəlmişəm, belə eləyirəm, belə eləyirəm. Tam qaz davam eləyirəm. Mən bunu eləyə bilmərəm. Bilmirəm, bəlkə 2-3 il bundan əvvəl eləyə bilərdim bunu, amma indi eləyə bilmərəm. Çünki indi mən bilirəm nəyi necə demək lazımdır əslində. Nəyi hiss elədiklərimi deməkdən qorxmaq istəmirəm. Necə var elə demək istəyirəm. Əgər bugün hansısa bir Azərbaycan gənci həqiqətən mənə baxırsa, izləyirsə, nəsə götürməyə çalışırsa, mənim öz Instagramdan olan izləyicilərim, əgər məndən nələrsə öyrənirlərsə, onların məndən bəlkə də birinci götürəcəkləri şey həqiqətən səmimi olmaqdır. İnsan öz-özünə səmimi olmağa qədər bəlkə də gözləri heç nə ola bilməz. Mən səmimiyim. Xoşbəxtliyin müxtəlif anlayışları var. Nə bilim, əgər belə adlandırma olarsa, maddi xoşbəxtlik deyilən şey var, fiziki xoşbəxtlik deyilən bir şey var. Mən burada demeyim ki, özümü çox bədbəxt hiss edirəm. Sadəcə yolunda getməyən bir şeylər var burada mənim üçün. Bilmirəm, bu adaptasiya dövrü ola bilər, yeni gəldiyim yerə adaptasiya dövrü ola bilər istər-istəməz. Bu daha fərqli düşüncələrlə geri qayıtmağın ola bilər. Amma onu bilirəm ki, burada yolunda getməyən bir şeylər var mənlə bağlı. Mən beynimdə və yaxud da mən daxilimdə özümü hələ tapa bilmirəm, çox bocalayıram. Məsələn, o daxili hüzur deyilən şeyi mən hələ bu ölkədə tapa bilmirəm özümlə bağlı olaraq. Eynən, bu, yəni belə baxanda okey, sabah açılır, yaşayırıq, müəyyən şeylər edirik, işə gedirik, dostlarla görüşürük, müəyyən qədər danışırıq, söhbət edirik, kommunikasiyaya giririk, onu görürük, bunu görürük, xoş hadisələr baş verir ki, sözsüz ki. Nə bilim, balaca bir uşağın gülümsəməsini görsən, o da səni xoşbəxt edir. Bir it görürsən, onu sığallayırsan, o da səni xoşbəxt edir, sözsüz ki. Nə bilim, çox bəsit şeylər olur, sözsüz ki, məni xoşbəxt edən, ki, mən balaca şeylərlə xoşbəxt olmağı çox yaxşı bacaran insanım. Amma bunlara rəğmən oturub fikirləşəndə ki, sevin, sən bu qədər hər şeylə xoşbəxt olmağı bacara bilən insansan, azla, çoxla fərq eləmir. Niyə alınmır sualını özümə verəndə, baxıram ki, yox. Mənəvi olaraq nəsə çatmır burada. Mən mənəvi olaraq bu ölkədə özümü tapa bilmirəm. Xoşbəxt hiss eləyə bilmirəm. Bunun üzərində çox faktor ola bilər. Nə bilim, bəlkə də insanların çox aqressiv olmağı ola bilər. Bəlkə də, nə bilim, şəraitin başqa cür olmağı ola bilər. Hətta bəlkə valideynlə yaşamaq belə buna təsir eləyə bilər. Bəlkə valideyninə qarşı fikirlərinin, düşüncələrinin dəyişməsi belə ola bilər. Gedib gəlmirsən, istərsən, böyümüsən. Çox yaxşı başa düşürəm, sevin, çünki mən də bu yay ilə Bakıya getmişdik, biz yayda
Və 3 ildən sonra artıq mən 3 ildir getmədim də Bakıya. 3 ildən sonra bir həftəlik getdim. Yəni getdiyim 3-cü günündə biletimizi biraz daha arxaya atmaq istəyirdim. Əslində belə baxanda yəni onlar üçün darıxmısan ailə, amma nə sən o sən deyilsən, nə də onlar o sənin gözlədiyin kimi deyil də. Yəni sən dediyin kimi bir takışan, bir kəsişən bir şeylər var. Yəni çox bəlkə Məsələ də odur. Məsələ də odur. Birincisi qəbulanmaq söhbəti var. Yəqin ki, mən müəyyən şeyləri hələ qəbul edə bilmirəm. Mən nəyinsə qəbul edilmə prosesini əslində mən UK-də çox yaxşı öyrənmişdim öz üzərimdə. Mən bura gələndə, bilirsən necə hiss eləyir insan? Yəni, bir il ərzində ola bilməz ki, axı balaca da bir dəyişiklik olmasın. Heç Bilirsən nə. necə gəlir? Sən bu qədər böyüdükcən, sən bu qədər inkişaf elədikcən, sən bu qədər dəyişdikcən, necə ola bilər arxanda buraxdıqların heç mi dəyişməsin? Çox incidici bir şeydir o. Mən aeroporta çatana qədər mənim Azərbaycandan ötrü darıxmağım oldu. Sözün əsl mənasında. Mən son bir ay ərzində mən tezis yazdığım dövrdə Bakıdan ötrü çox darıxırdım. Amma baxdım ki, darıxdığım şey özümün məsələn fərqli məkanlarım var idi. O məkanlara gedib dostlarının görüşməyi idi. Və yaxud da plan dostları idi, plan insanları idi. Bəlkə bir qoxu idi, bəlkə bir yemək idi. Və bunlar idi mənim darıxdığım. Amma mən aeroporta çatdığım və qapıdan çıxdığım anda məni çox qəribə bir hava vurdu. Yəni sanki sən o an artıq bu İngiltərə deyil sevinç. Yəni sanki xoşbəxt və hüzurlu olan sevinci arxada qoyub gəlmiş kimi ondan sağollaşdığının fərqinə varırsan. Çox qəribə bir hissdir. Mən gəldim Bakıya, heç nə dəyişməyib, heç nə. Heç nə. Biraz bəlkə biraz toxunan nə oldu, biraz bəlkə sevindirən nə ola bilər. Bəzən şəhərdə gəzəndə fikir verirəm ki, yeni nəsil var da, 17-18 və yaxud 15-16 yaşlı adamlar. Yeni nəslim. O qədər maraqlı söhbətlər eləyirlər. O qədər maraqlı danışırlar. Və o qədər toleranslılar, o qədər mərhəmətlidirlər. O qədər bilirsən necə insandılar da, yəni bu adamlar. Mən onları eşidəndə çox belə gözüm dolurmuşcasına sevinirəm yəni. A, bu var deməli, biraz var bu. Məsələn, bu məni sevindirirdi. Amma geri qalanında bilmirəm, çox qəribə hiss edirəm həqiqətən. Yəni bilmirəm, bəlkə də bizim bu müsahibənin formatı belə olmamalı idi. Amma reallıqları demək lazımdır hər kəsə. Təbii ki, mən belə düşünürəm. Məsələn, mənlə qayıdan insanlar var ki, mənim qədər yetərincə enjoy eləmiş insanlar idi. Orada səyahət eləmiş, özünü tapmış, belə rahatlamış insanlar idi. O adamlarla qayıdı söhbət eləyəndə onlar deyir ki, onların məsələn belə bir arqumentləri var. Bakı mənə doğmadır. Bakıda mən özümü güvəndə hiss eləyirəm, məsələn. Belə bir şeylər deyirlər. Öz-özümə fikirləşirəm, okey. Təhlükəsiz hiss eləməyi bəlkə biraz deyə bilərəm. Ən azından öz dilində danışdığın adamlardır. Yolları tanıyırsan. Mənəvi olaraq təhlükəsizlikdə hiss eləyirəmmi? Yox. Bakıda daha çox qorxuram. Bakıda yaşamaqdan daha çox qorxuram əslində. Doğmalıq söhbətinə gələndə mən bir dənə şey də sadəcə gördüm. Mən İngiltərəyə gedəndə mənim ora adaptasiya dövrüm o qədər çətin olmamışdı. Uzağı 2 ay sonra, hətta bu self-isolation müddəti var idi da, o müddətdən self-karantin dövründən sonra mən artıq alışmışdım. Mənim orada sadəcə çəkdiyim çətinliklər dərslərlə bağlı ola bilərdi. Hə, bəzən çətin olardı ki, sən biraz böyüyürsən, təksən, hansısa bir travmaların yadına düşə bilərdi. Bu sənə biraz əzabiyyət gətirə bilərdi. Hə, sənin çətin olan bu idi. Amma ora mənə daha doğma gəlirdi. Mən 5 aydır ki, mən Bakıya öyrəşə bilmirəm. Yəni, bilirsiniz necədir? Mənə çox qəribə gəlir. Hətta mən şəhəri gəzirəm, fikir verirəm. Necə gözəl binalarımız var əslində deyirəm. Ya baxırsan o binalar, məsələn Bakıda olan binalar sənə xoş gəlir. Biraz havası sənə xoş gəlir. Bəzən sözsüz ki, bu belə olmalıdır. Mən 22 il burada yaşamışam, burada doğulmuşam. Yəni bu ola bilməz axı bir il içində bu qədər dəyişsin. Çünki gələndən mən özümə həqiqətən çoxlu suallar verirəm. Sən 22 il burada yaşamış insansan Sevinç. Necə ola bilər axı bir il sənin həyatında bu qədər mi böyük boşluğu doldurdu və səni gətirəndən sonra bu qədər böyük bir boşluğu atdı təzədən?
Bu mənim üçün çox qəribədir məsələn. Mən bu suala cavab tapa bilmirəm hələ. Sadəcə gördüyüm odur ki, yox. Çünki sən yəni, də biraz oranın gerçəkliyini unutmuşsun, ey mənim kimi. Azərbaycanın o gerçəkliyini unutub, sanki hər şey orada yəni, da beləymiş kimi hiss edirdin. Eynən, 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 eynən. Gələndə şok. Eynən, o mühiti gözləyirsən, o mühiti gözləyirsən. Orada necə insanlarla söhbət edirsən, sənə qarşılıq verirlərsə, burada da onu istəyirsən. Burada onu gözləyirsən, avtomatik olaraq düşünürsən ki, bu cəmiyyət belədir də, belə də olmalıdır yəni. Amma yox, elə deyil. Yəni, mən baxıram ki, Bakını mənə doğma eləyən məsələn, bir il, iki il sonra sadəcə haradasa yaşayım, deyim ki, Bakıdan ötürü darıxmışam. Budur mənim üçün. Amma belə, məsələn, mən hər gün Bakıdan ötürü darıxım, hər gün onu istəyim, hər gün bunu Bakıda bunu istəyim deyən adam deyiləm. Bunu da deyəndə bəzən dostlarım falan belə necə deyim, biraz incik olurlar, niyə bunu deyirsən. İnanırsınız, mənim əlimdə olsa, mən çox istədiyim insanları da Bakıdan yığıb özümdən apararam. Bu mənim də arzumdur. Belə yəni, çox-çox üzr istəyirəm dostlar, bunu kimlər izləyəcəksə, amma yəni vəziyyət belədir. Vəziyyət budur. Yəni, yalandan sizə danışıb hər şeyin çox möhtəşəm olduğunu deyə bilərəm, amma mənə elə gəlir ki, əsr motivasiya və əsr mübarizə axtarırsınızsa, elə real olan hadisələrin içindən onu tapmaq lazımdır. Elə bəlkə də, nə bilim, bugün maraqlı olar ki, okay, əgər sevinç bu qədər üzgün hiss eləyirsə və yaxud da sevinç bu qədər Bakıya öyrəşə bilməyibsə, adaptasiya ola bilməyibsə, necə görəsən survive eləyir? Necə görəsən bunlarla başa çıxa bilir? Bu sizə nəsə bir şey ola bilər. Aha, elə onu sual verəcəm ki, məsələn, indi dediklərindən və Instagramdan da sən izlədiyim qədərindən həqiqətən çox yaxşı işlər görürsən də, yəni Veriyə, Azərbaycanın bir çox şəhərlərinə gedirsən və orada təlimlər verirsən və orada qızlara təlimlər verirsən. Ya o qızları izləyəndə sənin səhifəndə çox, mən həqiqətən çox qürurlanıram. Bunun üçün həqiqətən sənə alqışlayıram bu işlərinizi. Və biraz da çox sağ ol, çox sağ ol. Biraz da o işlərdən bir bizə danış. Yəni o necədir, sən özünü istəyirsənmi, yoxsa sənin o işin onu tələb edirmi? Yəni biraz bizə ondan danış. Yaxşı şeylərdən danışaq biraz. Bəli, bəlkə də burada olanda biraz fəaliyyət göstərmək, biraz belə, necə deyim, aydın, sənin üçün aydın olan planları həyata keçirmək deyəndə bəlkə biraz mənim təlim keçməyimi nəzərdə tuta bilərik. Mən ümumiyyətlə, təlim mənim birbaşa işimlə əlaqədar deyil. Mən Bakıya qaydanda ümumiyyətlə bir təşkilatla çalışırdım, hələ də çalışıram. Həmin təşkilat elə birbaşa Britaniya səfirliyi tərəfindən əməkdaşlıq edir və onlarla bir layihəni icra edirlər. Layihə isə bundan ibarətdir ki, müharibədən zərər çəkmiş bölgələrə gedərək, müharibədən zərər çəkmiş qadınlara bilavasitə hüquqi yardım göstərişdir. Layihə bundan ibarət idi. Mən qaydanda nəzərə alsaq ki, məndə Britaniya səfirliyi tərəfindən təqaüd qazanmış getmiş bir insanam və mənim ixtisasım da birbaşa bundan əlaqədar idi və mən həmin layihənin rəhbəri oldum. Həmin layihənin hazırda belə deyək, rəhbərliyini həyata keçirirəm. Biz o dövrdə bəli müxtəlif rayonlara gedirdik. Ağdam, Tərtə, Bərdə, Gəncə bu tip yerlərə gedirdik və belə deyək, müharibədən zərər çəkmiş insanlara hüquq yardımlar göstərdik müəyyən mövzularda. Bu hər şey ola bilərdi, bu aliment ola bilərdi, bu boşanma ilə əlaqəli nəsə qalan bir şey ola bilərdi. Bu xüsusilə onunla ibarət idi ki, məsələn, dövlət başçısı müəyyən qərarlar verib, müharibədən zərər çəkmiş insanların yaşam şəraitinin qaydasına salınması üçün, onların evlə təmin olunması və s. və laxır bu mövzularda qərarlar var. Həmin qərarları sərəncamlar barəsində şəxsləri məlumatlandırırıq, çünki elə ola bilər ki, insanların xəbəri yoxdur. Onların, belə deyək, həm hüquqi marifləndirilməsinə kömək edirik, həm də hansısa həmin məsələlərdən problemlər ortaya çıxırsa, o hüquqi mübahisələrin həllinə yönəlik fəaliyyət göstəririk. Bu sadəcə mənim işim idi. Və bu 4 aylıq bir layihədir. Yanvar ayında da ümid edirəm ki, digər hissələr hələ ki qalıb, hələ ki fəaliyyətlərimiz davam edir. Bununla bağlı hətta biz layihə ilə əlaqədar, bilmirəm, bəlkə də fikir verirdiniz yoxsa yox. Mən tez-tez məsələn qadınlarla bağlı, onların əmək hüquqları olsun, onların nikah hüququ olsun, digər hüquqlar olsun, bundan əlaqədar videolar təşkil edirdik, videolar çəkirdik, video kontentlər hazırlayırdıq və bunun çəkilişini həyata keçirirdik. Çünki düşünürdük ki, yetər qədər hüquq marifləndirilmə olmalıdır. Bu layihə ilə əlaqədar, yəni demək olar ki, mənim gələn kimi məşğul olduğum işlə əlaqədar bir şeydir.
Ve hatta buradan bir şey deyim. Yəqin ki köç eləyib gedən və ya da qayıdan, öz ölkələrinə qayıdan insanlar üçün biraz yararlı ola bilər deyə düşünürəm. İndi məsələn gələn insanlara bunu həmişə deyirəm. Mən gələn kimi işləməyə başladım. Mən düşünürdüm ki, mən işləsə mən yaxşı olacağam. Çünki mən başımı, beynimi məşğul saxlayacağam. Mən düşünməyəcəm artıq. Heç nəyi düşünməyəcəm. Çox qəribə bir hal olmuşdu. Çünki mən İngiltərədən qayıdandan sonra o qədər özümü orada şəxsi bir zona yaratmışam ki, ora insanların daxil olmasını istəmirəm. Heç kəsin daxil olmasını istəmirəm. Özümü belə izolyasiya alıram sanki. Təcrid edirəm. İşlə bunu bacarmağa çalışırdım ki, iş məni məşğul saxlayacaq. Amma ən böyük səhvlərdən biridir, mən sizə deyim. Gələn kimi işləmək. Beyninizi bizi saxlaya bilərsiniz, məşğul saxlamaq istəyərsiniz. Bunun üçün nə edin? Bir ay başqa yerə gedin, başqa yerdə qalın yenidən. Rayonla qala bilərsiniz məsələn, yəni Bakıda istəmirsinizsə təbii ki. Orada dincəlin sadəcə. Beyniniz həqiqətən aydınlansın. Çünki mən məsələn bu 3-4 ay içərisində tez-tez bölgələrə get gəl, hüquqi yardım işdə mən məsələn fikir verdim ki, mən həm psixoloji olaraq, həm də fizioloji olaraq mən çox incinirəm. Və bunu deyim ki, bölgələrdəki vəziyyət o qədər möhtəşəm deyil və mən təsəvvür edin ki, müharibə dövründə burada olmamışam. Mən ümumiyyətlə getdim, məndən 3 gün sonra müharibə başladı. Bu mənim üçün ikiqat ağır idi. İlk dəfə xaricə uzun müddət yaşamağa gedirsən, sən gedirsən 3 gün sonra ölkəndə müharibə başlayır. Tanışların, dostların, cəbhədə olanlar var, nə edəcəyini bilmirsən. Qəribə hiss eləyirsən, niyə gəldim deyirsən öz-özünə, necə qayıdım deyirsən, gedim nəsə köməyim dəyəcəkmi deyirsən öz-özünə. Yəni mən o çətinliyi belə yaşamış insan idim. Və o çətinliyi yaşayan bir insan, mən hər dəfə Gəncəyə, Bərdəyə, Ağdama, Tərtərə gedəndə hüquqi yardım üçün hər o rayondan və yaxud da şəhərdən içəri girəndə belə siz nə hiss edirdim? Sanki doğrudan sözün əsl mənasını sanki ətimi kəsirdilər. Elə bir ağrı hiss edirdim yəni o hər ilk içəri girəndə. Ya nə bilim o qəlpə şeylərini görürsən, izlərini görürsən. Bir anlıq beynin bilirsən nə düşünür Firuzə? Mən bunu görürəm. Amma həmin gün, həmin müddətdə cəmaat burada bunu yaşayıb. Real Yaşayamadım. olaraq bu adamlar bunu yaşayıblar yəni birbaşa. Təsəvvür etsən bu necə qəribə bir şeydir. Yəni, indi deyirəm həqiqətən yəni hisslərim bildiyim olur. Bu çox ağır bir şeydir də. Yəni həmin an orada deyirsən ki, inana bilmirəm. Bu adamlar burada bunu yaşayıblar və ölənlər var. Yəni, bunu düşünürsən. Bunu üstünə həmin insanlarla söhbət eləmək, həmin insanların hüquqi problemlərini görmək, mənim üçün şəxsən istəyir vətəndaş olsun, istəyir qadın olsun, istəyir hüquqşünas olaraq olsun, fərq eləmir. Ölkəmdəki hansısa bir insanın əlində kloklarla sənədlərini yığıb hüquqi yardıma gəlməsi mənim üçün çox ağır olur. Sözsüz ki, biz ona kömək edirik, həll yolunu tapılır, amma istər-istəməz o məni incidir. Və bu cür onların problemlərini eşitmək, sonra o şəhəri, o rayonları, o mənzərədə görmək, bunların hamısı mənə mental olaraq və baxırdım ki, fizioloji olaraq çox ağır gəlir və mən düşünürdüm ki, mən eləməməli idim bunu. Çox, çünki həddindən artıq neqativ götürürdüm. Həddindən artıq mental ağırlıq götürürdüm üzərimə. Bir tərəfi səni xoşbəxt edirdi ki, kiməsə kömək elədin. Kiməsə yaradı bu iş. Yəni, sırf adı olsun deyə eləmədin bunu. Getdin, həqiqətən kiməsə kömək elədin. Nəsə bir iş görə bildin. Hə, məsələn, bu daha vacib idi. Sözsüz ki, o biraz o mental ağırlığı üzərindən götürürdü. Az da olsa götürürdü. Belə, onu demək istəyirdim ki, gələn kimi, amma yenə də mən tövsiyə edirəm ki, əgər həqiqətən biraz özünüzü saxlaya bilirsinizsə, müəyyən bir müddət işləməyin, özünüzü tapmağa çalışın. Çünki sonra çox qarmaqarışıqlığa düşəcəksiniz. A, nə istəyirdim, hara getmək istəyirdim, necə eləmək istəyirdim, çox fərqli baxacaqsınız hər şeyə. Ona görə bəlkə də müəyyən bir müddət dincəlməyiniz, bəlkə də elə hamıdan uzaq qalmağınız, sadəcə özünüzlə baş-başa qalmağınız sizə yaxşı təsir eləyə bilər. A, bunu deyəndə insanlar qəribə bir reaksiya verirlər və mən Azərbaycanda doğrudan insanların və ələ xüsusda oxumuş ziyalı insanların bu cür reaksiya vermələrini başa düşə bilmirəm. Məsələn, bu da məni burada incidən şeylərdən biridir, yəni burada saxlaya bilməyəcək şeylərdən biridir. Məsələn, adamlar düşünürlər ki, okey, getmisən, gəlmisən, neynirsən, niyə dincələsən axı? Sən insanlara izah edə bilmirsən ki, sən orada biri zehni işlə məşğul olmuşsan. Sən orada əylənməmişsən hər gün. Orada sənin insanlar hər gün əyləndiyini düşünürlər. Aysbergin görünməyən tərəfi də var. Məsələn, mən bir neçə tanışlardan eşidirdim ki,
bir dəfə keçən dəfə inanırsınız oturanda dostlarım biri dedi ki, keçən bu uşaqlardan biri deyirdi ki, biz oturub söhbət eləyəndə sənin Instagramda şəkillərini görürük və sən Norbiçə harasa getirsən, deyirlərmiş ki, Sevinc ora oxumağa getməyib. Neyini bu qədər necə gəzə bilir? İnsanların düşüncələrini görürsünüz. Mən ora əlbəttə ki, oxumağa getmişəm və həmin anda mənim yanımda Almaniyada təhsil alan bir dostum var idi. Hətta siz də bir yerdə müsahibə eləmişsiniz. Şahlar, yəqin ki, danışmışsınız, tanıyırsınız. Məsələn, biz şahlarından Zoom üzərindən sədiba deyirik. Yəni, bir yerdə təhsil alırdıq. Almaniya və İngiltərəni Zoom birləşdirirdi bizim üçün. Məsələn, o yanımda da mən bunu dedim. Dedim, şahlar, xatırlayırsan yəqin ki, mən deadline-lara görə nə qədər stres keçirdirdim, nə qədər işi görürdüm. Yəni, onu eləyirdim. Sonra özümə mükafat olaraq o səyahəti hədiyə verirdim özümə. Niyə deyil eləmiyim? Ya məqsədim buydu. Məqsədim hər tərəfli olaraq, yəni o həyatı yaşamaq idi. Və mənim içərimdə sadəcə təhsil almağa gedən, sadəcə bütün günü təhsil almağa fokuslanan bir sevinç yoxdur. Mənim içərimdə digər əylənmək istəyən, kəşf eləmək istəyən, İngiltərəni həqiqətən sözün əsl mənasında kəşf eləmək istəyən bir sevinç də var idi. Və bu, o adam bunu elədi. Sadəcə düzgün, yaxşı və iradəli sistemli planlaşdırmadan ibarət idi. Siz də bunu bacarırsınızsa, nə gözəl, bacarmırsınızsa, məncə artıq bu sizin biznesinizdir. Yəni, it's your business, sizin probleminizdir. Məncə, biraz bunun üzərində düşünməyə və həll eləməyə çalışsanız daha yaxşı olar. Amma insanlar orada hər dəqiqə əylənmir. Necə ki, Instagramda sizə sadəcə və xoş auraları, xoş səyahətləri göstərilir. Siz bilirsiniz ki, bu adamlar dünyanın xoşbəxt insanlardır. Deyir, təbii ki, elə deyil. Bu heç normal da deyil. Biz insanıq, biz robot deyilik axı. Bizim də hisslərimiz var, bizim də kədərləndiyimiz anlar var, pis olduğumuz anlar var, xoşbəxt olduğumuz anlar var normal olaraq. Amma yəni, onu da deyim ki, məsələn, sən indi oturub yenə bir insanları məmnun etmək olmur. Sən məsələn, ağladığın anda şəkil atsan, o dərs oxuduğun anda əziyyət çəkdiyin şəkil atsan, deyirlər ki, bu da ki, bizə negativ enerji verir, bu da ki, ancaq heç kəs məmnun eləmək mümkün deyil. Yəni, yəni burada mən elə gəlir ki, heç kəsi məmnun eləmək mümkün deyil. Yəni, dediyim kimi, yəni, mən orada bir il tamam əyləndim, amma zehni əmək də, yəni zehni bir yorğunluq vermişəm. Nə qədər fəaliyyətlə məşğulam istər istəməz. Mən burada orada özün mənası böyük bir challenge yaşamışdım. Yəni, böyük bir mübarizə var idi mənim üçün. Çünki sən fərqli bir bəxtdan gedən insan idin, sənin akademik bacarıqların az idi. Mənim praktikam çox ola bilərdi, amma akademik bacarıqlarım az idi. Mən ingilis dilimi belə orada daha yaxşı inkişaf elətdirə bildim. Mən həyatımın ilk akademik yazısını ingilis dilində orada yazmışdım. Bu bilirsiniz nə deməkdir? Bu böyük bir şeydir. Bunu yaşayamayana qədər sən bunu təsəvvür eləyə bilməzsən. Yəni, bunları eləyən adam geri dönmüsənsə, istər-istəməz sənin dincəlməyə haqqın çatır eləməlisən. Sadəcə mən düşündüm ki, biraz beynimi məşğul saxlamalıyam, ona görə işləməyə başladım. Amma siz eləməyin, əgər alındırırsınızsa eləməyin, gələn kimi işləməyə başlamayın həqiqətən. Biraz gözləyin ki, bu öyrəşmə mərhələsi keçsin. Daha sonra isə dediyim kimi, bu layihə ilə yanaşı, mənə bir dəfə təlim təklifi gəldi. Mən zaten getməmişdən öncə də bir neçə dəfə təlimlər keçirdim. Amma mənə elə gəlir ki, mən qaydandan sonra artıq bu təlimləri keçəndə özümü daha peşəkar hiss elədim. Daha produktiv hiss elədim insanlara qarşı, elədiyim işə qarşı. Ki təlimçi olmaq, professional təlimçi olmaq, xüsusilə də hüquq üzrə, mənim ən çox istədiyim şeylərdən biridir, ən çox arzuladığım işlərdən biridir və mən bunu Kivininə gedəndə bildirmişdim ki, mən qayıtsam bunu eləməliyəm, eləmək istəyirəm. Əslində bu dəqiqə bəlkə də məni Azərbaycanda xoşbəxt edəcək bir şey varsa, o checklistimdə o təlimçi olmağa test qoymaq ola bilər, yəni başlamaq ola bilər bu mənim üçün həqiqətən, necə deyim, yeni bir başlanğıc, yeni bir hədəfi artıq belə altından xətt çəkmək kimi ola bilər, deyə bilərəm. Və ondan mənim bir neçə tanışlarım var idi, hansı layihələr həyata keçirən. Bir dəfə bir layihə oldu, mən Şəmki bölgəsinə 5 webinardan ibarət olan onlayn təbii ki və auditoriyam 17 yaşdan 60 yaşa qədər dəyişildi. Bəli, mən orada bu deməli gender əsaslı zorakılıq, bunun qarşısının alınması, erkən nikahlar gender əsaslı zorakılıq kimi, gender əsaslı diskriminasiya, məşət zorakılığı və s. və laxır bu mövzuları əhatə edən həm Azərbaycan qanunvericiliyi, həm insanlar özünü necə qorumalıdır. 5 webinar həyata keçirdim. Çox gözəl oldu webinar həddindən artıq.
Yəni burdan məni Şəmkirdən izləyən varsa, mən Şəmkir insanları ilə bu qədər xoş bir webinar həyata keçirdiyim üçün, yəni onlara təşəkkür edirəm. Çox dünya görüşlü, tolerant olmağı bacaran, səni dinləyən insanlar idi. Tamamilə fərqli beyinlərdə olan insanlar var idi. Ailə başçısı sadəcə kişi ola bilər deyən insanlar var idi. Ya adam deyirdi ki, ailə başçısı sadəcə kişi ola bilər, evin dirəyi kişidir. Adam iki webinar sonra qayıtdı, dedi ki, a mən də pul qazanıram. Mən də evə xeyir verirəm. Deməli, ikimiz də ailə başçısıyıq. Əslində, bu ailəni biz yaratmışıq, deyirdi adam. Yəni, bu böyük bir şeydir. 60 yaşında demək olar, yəni əgər dəqiq xatırlamıramsa, üzrü sayın, təxminən o yaşlarda bir qadın var idi, baxca müəlliməsi idi, səhv eləmirəmsə və bir dənə ad yadına qalıb Kifayət xanım idi, səhv eləmirəmsə, hə. Webinarın son günü mən insan hüquq vəzaklarından danışanda komissiyamızdan danışdım və dedim ki, komissiyamızda hamı bu bölməni oxumalıdır. Çox xahiş edirəm ki, siz bölkənin vətəndaşınız, bunu oxuyun. Burada sizin hüquqlarınız var, bərabərlik hüququnuz var, əmək hüququnuz var, nikah hüququnuz var. 60 yaşında olan xanım, bahçe müəlliməsi olan xanım, nəvələri var bir şey ki, o xanım webinarın sonunda o maddələri oxuyub gəlmişdi. Öyrənmişdi yəni. Adam mənə danışmağa icazə vermirdi. Adam deyirdi, Semit xan, filan mövzular var idi orada, filan hüquq var idi. Sonra bir dənə də hüquq var idi deyib, bərabərlik hüququ da, yəni deyir, kişi ilə qadın bərabərdir, əmək hüququ var. Hətta mənim təsəvvür edin, əmlakə sahiblik və digər hüquqlar var ki, heç o hüquqların üzərinə o qədər fokuslanmamışdım. Çünki əsas başqa hüquqları. Onlardan belə danışırdı yəni. Bu mənim üçün böyük bir şey idi. Və çox sevinmişdim. Yəni o adam, o sırf mən dedim deyə gedib bu konstitusiyaya baxıb, bunu önəmli hesab edib. Hətta mənə dedi ki, mən bunları indi öyrənirəm, deməli mən nəvələrimə də bunu ötürə biləcəm. Adam o formalaşmış beyni nəvəsinə də ötürəcək. Gör, necə gözəl insanlar böyüməyə başlayacaq. Həmin o sənin əsas məqsədi, tərimin əsas məqsədi şiddəti yox demək idi. Yəni, biz istəyirdik ki, şiddəti sevgi yolu ilə aradan qaldıraq. Şiddət deyilən bir şey olmasın. Və baxdım, adamlar o qədər gözəl insanlardır ki, adamlar övladlarının yanında mübahisə eləməyə çəkinən insanlardır. Bunu artıq dərk eləmiş insanlardır. Və həmin insanlara biri varsa, birinin üstünə də beşin qoyub bu formada nələrisə göstərmək, yaxşı şeylər göstərmək, odur ki, cəmiyyətdə yəqin ki, onların ətrafında olan insanlar həqiqətən mərhəmətli, vicdanlı və gözəl insanlar olaraq böyüyəcək. Və sevinmiş olacaq ki, cəmiyyətdə bu cür insanlar töhfə verir, olmağa davam edir. Məsələn, bu layihə var idi. İlk təlimçiliyimi ondan başladım Azərbaycana gələndə. İlk oydu Şəmkirə. Sonra bir gün oturmuşdum. Azərbaycan Women in Science komandası var. Bəlkə də tanıyırsan, Instagramdan görmüşsən, dəqiq bilirəm. Avid komandası. Günel xanım ona rəhbərlik edir. Və bir dəfə Günel xanım dedi ki, Sevinç xanım, biz layihənin yəni, tam olaraq adı belə olmalıdır, yanılmıramsa, Avropa İttifaqında gender stereotiplərinə qarşı mübarizə bununla bağlı və müxtəlif bölgələrdə, müxtəlif ölkələrdə keçirir layihə. Biri də Azərbaycanda, AVIS komandası və digər partner komandalar var, bu layihəni qazanıblar. Layihə birbaşa BMT-nin UN Women və UNDP tərəfindən həyata keçirilir, birbaşa BMT-nin vasitəsilə. Və dedilər ki, belə bir layihə həyata keçirəcək. Layihənin məqsədi ondan ibarətdir ki, biz gedirik deməli bölgələrə və orada xüsusilə orta məktəb şagirdlərinin auditoriya qızlardan və hətta onların valideynlərindən, xüsusilə atalardan ibarət olan bir təlim keçiriləcək. Təlimlər olacaq, yəni layihə olacaq. Bəs bu layihədə iştirak eləmək istəyirsinizmi? Biz sizi təlimçi olaraq görmək istəyirik. Təbii ki, istəyərəm. Təbii ki, istəyərəm. Amma bax, buradan bir şeyi mən demək istəyirəm əslində. Məncə bu bilinməlidir, deyilməlidir. Çünki təlimdə də keçəndə uşaqlara deyirdim. Sənə belə bir yanaşma olur, sən magistrdan qaydanda. Sən artıq hamıya əjdaha kimi görünürsən. Hər şeyi bilən adam. Erişən kimi olursan da, yəni artıq kəmər belinə oturur da, sən bütün kitabları oxumusan kimi baxırlar sənə. Elə deyil. Elə deyil. Və çox xahiş edirəm, bu cür ifadələr işlədib insanların üzərinə hansısa etiketlər və yaxud da öhdəliklər qoymayın. Bu mən olmaya bilərəm, bu kurucu olmaya bilərəm. Eynən, bu sən və yaxud da mən olmaya bilərik. Biz yəni təbii ki, bəlkə də müəyyən şeyləri aşmışıq, bunlara başqa bir frekansdan yanaşacaq.
həqiqətən psixoloji olaraq tab gətirə bilməyən insanlar ola bilər və biz istər istəməz onlara bullying eləmiş ola bilərik əslində bundan. Yəni niyə kiminsə üzərinə qoyasan ki, sən gəlmisən, sən magistrə oxumusan, bitirmisən, sən hər şeyi möhtəşəm bilirsən. Yox, elə olmur. Elə olmur. Azərbaycandan magistra gedən insanlar orada hər şeyi öyrənib gəlmirlər. Zaten heç kəs hər şeyi öyrənib gəlmir. Hər şeyi öyrənmək uzun bir həyati prosesdir. Sən yaşadığın, var olduğun müddətdə, işlədiyin müddətdə bu davam edən bir prosesdir. Bu mümkün deyil. Yəni bir şey ki, mənə 3 ilin proqramını 1 ildə keçiblər. Məndən öyrənməyimi, nə qədər öyrənməyimi gözləyə bilərsiniz? Mən o 100% məhsulun 60-70%-ni toparlamağa çalışıram. Öyrənməyə çalışıram. Öyrənmişəm, götürmüşəm. Hə, birinci buna görə sən belə qalırsan. Sevinç bunu çox istəyir bu təlimi həyata keçirməyi. Edə biləcəkmi? Sualları yaranmağa başlayır. Məsələn, İngiltərə ilə Azərbaycan arasındakı fərq nədir desəm mənə, Azərbaycan insanın özgüvənini möhtəşəm şəkildə qıran bir yerdir mənə görə. Yəni, çox düşündürür səni. Yəni, mən bir şey qorxsam da üzərinə gedən insanım. Yəni, bu bəlkə də mənə yaxşı xüsusiyyətlərimdən biridir. Çox qorxsam belə o işin üstünə gedəcəm. Bütün gün ağlasam, otursam, qorxsam, nə bilim, tanışlarımın başını para beləsəm ki, yox, mən bunu bacarmayacam, eləyə bilməyəcəm, filan filan, amma yenə də gedəcəm yəni onun üstünə. Yenə deyil. Adamı deyirlər, qorxursan eləmədən yeriyirsən, amma mən gedirəm. Sona qədər görmək istəyirəm. Amma qorxu da var. Sən orada olanda elə düşünmürsən. Ya başqa yerdə olanda elə düşünmürsən. Hər şeyin üstünə sadəcə yoxlamaq istəyirsən, sadəcə yoxlamaq üçün baxırsan. Çox qəribə bir şey var, bilmirəm niyəsə, burada olanda və mən bunu tək özümdə kəşf eləməmişəm, digərlərində də görmüşəm. Mən gəldim, gördüm ki, mənim ətrafımdakı dost tanışlarımın çoxu depressivdir. Wow. Yəni, mən təsəvvür eləyin ki, bir ay içində gəlmişdim, mən gülüm, buradan smiley-lər çıxır. Adamlar üzgün görünür, adamlar yorğun görünür, adamlar depressiv görünür. Mən nə bilərdim ki, 3 ay sonra mən də onların sırasına qatılacaq. Sən onları dəyişmək yerinə, onları sən özlərinə qatdılar. Həqiqətən. Çox qəribə bir şey yaranmışdı söz doğrudan. Yəni, o qədər o depresivdən dedi ki, hətta inanırsınız, biri də mənə yaxınlarda dostum dedi ki, mən səninlə söhbət edirəm, sən İngiltərədə güldüyün kimi gülmürsən. İnanırsan bu videodan sonra mən açıb İngiltərədəki videoma təzdən baxacağım və fərqi görməyə çalışacağım. Yəni, mən də deyirəm ki, bunu mənə deməyin də, xayiş edirəm. Axı, mən bir tutunmağa çalışıram, eləməyin, etməyin, eləməyin. Amma yox, belə danışırıq sizdə, ola bilər ki, bu mənfi hissələr var, amma bu da insanı böyüdən, bu da insanı formalaşdıran bir şeydir. Yəqin ki, bir il sonraki sevinç, necə ki bir il əvvəl İngiltərəyə gedəndə düşünürdüm ki, ayda, görürsən Çivlingdən sonra İngiltərdən qayıdan sevinç necə olacaq? Nə düşünəcək? Məsələn, mən indi o vaxtki ilə müqayisə edəndə mən indiki sevinçdən fəxr edirəm söz nəsindən aslında. Mən indi bu hadisələri yaşayanda özümə bir il sonra nə olacaq deyə düşünürəm. Evet, özümdən bu indiki versiyadan qalxanda təxir edəcəm mi? Eləyəcəm sənə gözəl, eləməyəcəm sənə yenə gözəldir. Çünki o yenə mənim. Yəni, mənə məxsus olan bir şeydir. Bəli, mənim hisslərim, mənim həyatım, mənim qərarlarımdır. Onu mən qərar verəcəm, onu mən qabullanacam ki, bu belədir yoxsa yox. İndi onu zaman göstərəcək sözsüz ki. Və Sevinc, yaxşı belə ki, buradayam dediyin, heç bir anım mı yoxdur burada işlərdə? Elə bu təlim, elə onu davam eləmək istəyirdim, təlim. Məsələn, qorxsam da o təlimçiliyin üstünə getdim. Bilirsiniz, adam niyə qorxur? Sən öyrənib gəlmişsən və adamlar yetişmə mərhələsində olan insanlardır, orta məktəb şagirdləridir. Sən onlara düzgün yön verməyə də bilərsən, bu səni qorxuda bilər, bu səni belə məsuliyyət altına qoyur ki, neynəyəcəksən? Amma mən getdim və o təlimləri həyata keçirdim. Bir də onu bilirəm ki, hələ ki Azərbaycanda olduğuma çox sevindiyim və çox xoşbaxt olduğum, nə yaxşı ki buradayım dediyim anlarıydı. O uşaqları tanımaq, onları görmək, onlarla nə isə müzakirə eləmək, onlarla nə isə öyrənmək. Mənim üçün dünyanın ən xoşbaxt hissiydi o, həqiqətən. Həqiqətən bizim Azərbaycan gənclərinin eşidilməyə ehtiyacı var. Onlara birinci öyrətdiyim şey bilmirəm oldu, bilmirəm deməyi. Mən onlara izah elədim ki, uşaqlar nəyisə bilmirsinizsə mənə bilmirəm deyin. Bilmirəm demək çox gözəl bir şeydir, onu deyin.
Çünkü siz bilmirsinizsə, limitlərinizi öyrənirsiniz, öyrənə biləcəklərinizi öyrənirsiniz. Hı-hı. Bilmirəm deyəndə artıq nəyi öyrənməli olduğunuzu bilirsiniz. Bu çox normal bir şeydir. Adamlar qorxuram deməyi bilmirlər. Nədənsə qorxuram deməyi bilmirlər. Qorxurlar, adamlar qorxduqlarını deyə bilmirlər. Mən Çünkü bunları başına görüb gələcəklərdən onlarla korkur. eynən. Mən bunları orada görüb onlarla söhbət edib. Bir sən necədir? Kənardan məsələn mən həmişə demişəm ki, mən xüsusilə qızlara qarşı heç bir ayrı seçkiliyi eləmirəm həqiqətən. Özüm gender bərabərliyini müdafiə edən insan, söhbət oğlanlardan, kişilərdən də gedə bilər. Sadəcə mənim üçün çox həssas bir mövzudur bu. Mən məsələn hər dəfə deyirdim ki, mən qız uşaqları üçün nəsə eləməliyəm də, bunu eləməliyəm. Bu təlim mənim arzumun bir hissəsini həyata keçirdi. Mən elədim nəsə onlar üçün. Günün sonunda uşaqlar mənə siz mənim idolumsunuz, siz mənim idealımsınız deməyə başladılar. Bu hamını sevindirər, məni də sevindirdi. Bəlkə egomuzu qaldıraq, amma yox. Mən qorxmağa başladım. Görəsən düz elədim, görəsən düzgün yönləndirdim. Adam məni idol görür həyatında. Adam nəsə eləmək istəyir və mən düşünür ki, mən onun idolu ola bilərəm. Onu da dəyişdim. Onlara öyrətdim ki, bir gün özünüz idealınız olmağı öyrənəcəksiniz. Öz idealınız həmişə özünüz olun. 4 il, 5 il sonraki siz olun həmişə. Bunu öyrətdim o adamlara. Onlarla bir yerdə öyrənmək. Sən təsəvvür eləyə bilməzsən ki, mən o işin içində ola ola, azdan çoxdan məlumatım ola ola, mənə gender bərabərliyi, gender əsaslı diskriminasiya ilə bağlı elə nümunələr gətirirlər ki, mən ağzı açıq baxıram onlara ki, bu dərəcədə düşünməm ola bilər. O qədər zəkalı, o qədər parlaq uşaqlardır ki, inanırsan onlar bilirsən mənim üçün nə idi? Yəni qaranlıq bir yer var, hər yer qaranlıqda parıldayan adamlardır onlar. Həqiqətən işıq idi onlar mənim üçün. Hər biri, sözün əsl mənasında. Hətta mən çəkinirdim, rayonlar üzrə dəyişir. Daha konservativ olan, daha modern olan rayonlarımız, bölgələrimiz, şəhərlərimiz var. Dörd bölgənin dördündə də mən sadəcə bu hissən qayıtdım, bu işıq hissiylə qayıtdım. Hətta qayıtmaq istəmirdim. Yəni o adamlardan ayrılmaq istəmirdim. Hətta mən həmin gün orada qərar verdim ki, mən bu işdən davam eləməliyəm. Mən kimisə öyrətməliyəm. Öyrətmək də deyəndə mən ekspert deyiləm. Yəni mən hələ öz sahəmdə belə tam belə yetişməmişəm, ixtisaslaşmamışam. Amma bildiklərimi, hətta Bilgilerini bilmədiklərimi, paylaşalım. uğurlarımı, eynən uğurlarımı, lazım gəlsə uğursuzluqlarımı, bütün təcrübələrimi kimlənsə bölüşə bilərəm. Mən gördüm ki, bölüşməyə ehtiyac var. Göstərməliyəm mən o adamlara. Mən də onların yolundan keçmiş bir insanım. Müəyyən dövr istəyir abituriyent olsun, istəyir orta məktəb olsun, istəyir düşüncələrinin ixtisasları keçməyi qarışdırdığı dövrlər olsun. Mən də o yolları keçmişəm. Və həmin an gördüm ki, əsl xoşbəxt sevinç budur. Yəni Azərbaycanda xoşbəxt ola biləcək sevinç budur. Uşaqlarla olsun, onlarla danışdım, onlarla öyrətdim ki, həmin an mən bir neçə dəfə düşündüm ki, bəlkə mən universitetdə tədrislə bağlı düşünə bilərəm. O da niyə? Sırf o insanlarla, gənclərlə kontakt olum, ünsiyyətdə olum. Onları eşidim, onları izləyim, onları dinləyim. Məsələn, sırf buna görə mən son vaxtlar Instagram üzərindən webinarlar həyata keçirməyə başlayacağım. Gördüm Bir neçə webinarlar o gün, hə, sərgiləmir nə ilə bağlı olur olsun. Məsələn, ingilis dili ilə bağlı bir webinar keçirəcəm yəqin ki. Mən ingilis dilini özüm öyrənmiş insanam, amma mən bir IELTS instruktor deyiləm. Mən 9 yığan bir şəxs deyiləm ki, onlara nə isə deyim. Mən sadəcə öz yaşadıqlarımı danışacağım. Özüm necə öyrəndim onu danışacağım. Mən istəyirəm onlar danışsınlar. Mən onları tanımaq istəyirəm. Onları görmək istəyirəm. Fərqli həyatları, fərqli səsləri eşitmək istəyirəm. Yəni məsələn desən ki, sevinç Azərbaycanda səni xoşbəxt edən nə ola bilər? Bu dəqiqə mən fikir verirəm ki, mənim həqiqətən insanlarla qura biləcəyim ünsiyyət, xüsusilə də gənclərlə quracağım ünsiyyət, xüsusilə də gənc qızlarla onları eşitmək, onların səslərini eşitmək, onların həyatlarını eşitmək, onların arzularını eşitmək məni xoşbəxt eləyə biləcək bir şeydir. O qədər gözəl arzuları var idi, sən bunu eşitməlisən. Yəni mən o yaşda o cür düşünmürdüm. Açıq etiraf edeyim. Yəni adam gələcəyin memarı olduğunu deyir və İtaliyada özünə bir həyat quracağım deyir. Mən İtaliyada özümə bir həyat quracağım deyir. Biri gələcəyin hüquqşünasıdır. O qədər kitab oxuyur ki, adam ən sevdiyi kitabda, hətta yadımdadır, adını kitabçı qoymuşdu. Martin Eden olmalı idi ən sevdiyi kitabda. Mən o yaşımda Martin Eden oxumamışdım, yalan demiyordum. Ben de okumamıştım artık. Yani beyinleri o kadar gözel işliyor ki.
Çox Adamda sevindim bir debatçılıq qabiliyyəti var. Adamda bir debatçılıq qabiliyyəti var. Yəni mən dedim ki, uşaqlar siz danışın, mən gedim. O dərəcədə hər şeyi bilirdilər. O dərəcədə hər şeydən xəbərləri var. Və elə zaman gəlirdi ki, çox ağır suallar verirdilər əslində. Məsələn, bir nəfər yuxuşuna olmaq istəyirdi. Biraz motivasiyadan danışdıq. Mən dedim ki, uşaqlar, mən motivasiyaya inanmıram. Əsas olan sizin özünüzə inanmağınızdır. Biri mənə dedi ki, və düşünün onu hansı sevincə deyir. Sevinç zaten Azərbaycanda təzə gəlib, öyrəşməyə çalışır. Sevinç zaten biraz melanxolikdir, depresivdir və bunu gör kimdən soruşur. Məndən soruşur ki, müəllimə, problem bilirsiniz nədir? Biz özümüzə inanırıq, amma bizi inanmırlar axı. Sən ağır yerindən yəni, otur ağlı orada. O sualı həqiqətən o anı görməlidir. Mən doğrudan bir dəqiqə belə dayandım, o qıza baxdım və o adamın gözünün dolduğunu hiss elədim mən. Dedim, sənə kim inanmır? Dedi, heç kəs. Heç kəs. Müəllimlərim belə. Mənə 5 yaza bilən müəllim belə mənə inanmır. Mənim valideynim belə mənə inanmır. Sanki deyir, məndən bilirsin sən gözləyirlər. Həmişə bir uğursuzluq gözləyirlər yəni. Ayağımın həmişə belə elə bir ki, büdürəməsini gözləyirlər. Mənim ona deyə biləcək nəyim var idi? Bunu indi də deyirəm. Bəlkə bu sualı əgər özünə verən adam varsa deyirəm. Mən isə çox pozitiv, çox enerjili bir sevinç görünə bilərəm. Amma bu yəni mənim bir yüzümdür. Mənim digər yüzümdə mən elə olur ki, ümumiyyətlə belə həyatdan çox küskün oluram. Çox bezmiş oluram hər şeydən. Sadəcə məni ayaqda tutan bir şey olur ki, mən həmişə buna görə özümü təşəkkür edirəm. Mən həmişə balaca da olsa ümidim olur. 1% də olsa həqiqətən ümidim olur. Ki, bir şey olacaq, bir şey eləyəcəm. Bu yol alınacaq. Yəni, mən onlara da dedim. Dedim, elə zaman olub ki, mən ağlamışam, gözümü yaşını serib bir tərəfdən dərs oxumağa başlamışam. Yəni, bilirdim ki, mən harasa gedəcəm. Mən nəsə eləyəcəm, mən gedəcəm, İngiltərədə təhsil alacağım. Hədəflərimi bilirdim. Onlar mənim üçün motivasiya deyildi. Motivasiya söhbəmiyyətlə. Sadəcə mən özümü hazırlaşdırırdım o vəziyyətlərə. Mən motivasiyalı o zaman ola bilərdim ki, öz-özümə deyim ki, aha, çox möhtəşəm, gedirəm, onu eləyəcəm, bunu eləyəcəm, məsələn, İngiltərəyə gedirəm, təhsil alacağım, elə eləyəcəm, həbsi o. Müraciət prosesi gəldi, sənətlər çox oldu, yoruldun. Hanı motivasiyan bayaq ki? Niyə yenə şey eləyə bilmirsən, əlində bayraq qışqıra bilmirsən? O biraz toksik pozitivlikdir, o biraz toksik pozitivlik də var. Eynən, razıyam. Razıyam, məsələn, mən elə eləmirdim. Olacaq, gedəcəm. Həmin an proses ağır gələndə mənə sənətlər çox uydu, onu ora qaça-qaça verməlisən, bunu bura yükləməlisən, bir tərəfdən işləyirsən, Allahım, bacarmayacağım, olmayacaq, ağlayırsan. Belə bir tərəfdən deyirsən ki, tamam, gözləyək, gözləyək, görək nə olacaq. Niyə? Məni saxlayan Sevincin İngiltərədən magistr təhsili, o LLM, Master of Law sözünü görüb, götürüb gəlmək idi. Mənə ürək dirək verən, məni bəlkə tutan, saxlayan oydu. Ona tutunub, ona ondan bərabər bəlkə yapışıb, bu yolu davam elətdirirdim. Yəni, motivasiya söhbəti yoxdur. Bu uşaqlara da bunu izah edəməyə çalışırdım. Və anlayırdılar yəni bunu. Belə, necə deyim, həqiqətən qəbul edirdilər ki, belə də olmalıdır, bəlkə bu yolu da yoxdur. Yəni, mənim qısası çox uzatmadan desək, Azərbaycanda xoşbaxt ola bildiyim bu 4 ayda o 4 günü deyə bilərəm. Biləs var, masallı, lənkəran, dirikdə olduğum, həmin insanlarla, o uşaqlarla birbaşa əlaqədə olduğum, ünsiyyətdə olduğum həmin günlər məni Azərbaycanda nə yaxşı ki gəlmişəm deyə şükür elətdirdi. Amma sadəcə o 4 gün üçün keçərlidir. Bəs biz indi gələcək planları necədir? Yəni, hal-hazırda gördüyüm qədərlə, yəni belə işlər, bu təlimlər səni xoşbaxt edir. Ümumi, böyük şəkildə, yəni Azərbaycanda xoşbaxt deyilsən. Yəni orada qalıb bu işləri davam elətdirmək, bu xoşbəxtliyi yaymaq mı, yoxsa bir yolunu tapıb yenə İngiltərəyə, yoxsa Avropaya getmək midir planım? Yoxsa hələ bir plan yoxdur? Əslində bilirsən, mənim həmişə dediyim bir dənə planım, bir dənə xəyalım var. Bəzən də deyilərəsin, sən planlarını, xəyallarını deməməlisən, ay tutmaz, ay enerjisi qalmaz. Və bunu inanmıram. Enerjiyə inanan insanım, sözsüz ki, enerjiyə inanıram. Kainatın enerjisinə çox-çox inanıram, amma ay mən o arzunu deməklə ondan bir enerji gedəcək, bunu inanan deyiləm. Və ona görə rahatlıqla deyirəm ki, mənim həmişə özümü dərk eləyəndən ən böyük arzum Strasburqda yaşamaq və Avropa İnsan Hüquqları Məhkəməsində işləmək olubdur.
Həm çox həyal düşünmüşəm özümü dərk eləyəndən, özümü dərk eləyəndən, qərar verəndən ki, bunu eləyəcəm, bu işi görəcəm, bu ixtisası oxuyacam, artıq onu düşünmüşəm beynimdə. Hə, gələcəkdə bu olacaqmı, olmayacaqmı bilmirəm. Hətta mən sizə deyim ki, mən İngiltərədə olanda bu arzumu həyata keçirəcəyimə daha çox inanırdım, amma Azərbaycana qayıdandan sonra mənim əgər ümidim 90% idisə, biraz 60-a düşüb. Ya 30% düşmə var. Bu bilmirəm, ola bilsin, mühitin təsiri ola bilər, hər tərəfdə agresor insanları görmək təsir eləyə bilər, özünü tapa bilməmək ola bilər, adaptasiya ola bilməmək ola bilər, hamısı təsir eləyə bilər. Amma həmişə bir yerdə o arzu var, yəni o mütləq olmalıdır. Yəni, inşallah ki, olacaq, təbii ki, olmazsa nə eləmək olar. Ən azından bir xəyal idi, o necə deyilər, bir, mən də böyük yaşadım da, qəşəng yaşadım deyə biləcək bir xəyalımız var əslində. Arzumuz olub ki, o yolda nəsə eləmiş olmuşuq. Əslində, mənim xaricə İngiltərəyə gedib təhsil almağım, mənim o yolda elədiyim adımlardan biri idi, yəni step 1 idi, mən onu tamamladım. Yaxın gələcək üçün mənim zaten bir ölkədə qalıb, bu ölkədə işləmək, fəaliyyət göstərmək kimi bir öhdəliyim var. Sözsüz ki, mən bunu yenə deyirəm, heç hansısa bir müqabilə öhdəliyi kimi düşünmürəm. Əgər mən təlim keçə bilirəmsə, uşaqlara bir yararım dəyirsə, onlarla bir şeylər eləyə bilirəmsə, özümü də təbii ki, bundan bağlı biraz yararlı hiss edib, xoşbəxt hiss edə bilirəmsə, buna davam edib qala bilərəm, hələ ki, sözsüz ki, 2 il ərzində. Yəni, mən bunu sırf müqabilə öhdəliyi kimi qəbul eləməmək üçün deyirəm. Amma belə təbii ki, hər zaman həyatımı başqa ölkədə düşünmüşəm və mənə elə gəlir ki, mən bura gələndən sonra artıq dəqiq qərar vermişəm ki, mən bu ölkədə yaşamaq olaraq deyə, sadəcə mən bu ölkədə yaşamaq istəmirəm. Demirəm ki, bu ölkə ilə ünsiyyətimi və yaxud da nələrsə kəsəcəm. Yox, sözsüz ki, mən sabah haradasa uğurlu bir qadın olsam, daha uğurlu bir qadın olsam, mən deyəcəm ki, mən Azərbaycandan gəlmişəm, bunu hər yerdə həmişə də demişəm və fəxr eləyə də deyirəm. Bir şeyə aydınlıq gətirəm, ölkədə yaşamaq istəməməyimin səbəbi o demək deyil ki, mən Azərbaycanı sevmirəm. Söhbət sadəcə özünü tapa bilməməkdən gedir müəyyən mənada. Daxili hüzurdan gedir, xoşbəxtlikdən gedir, beyindəki xoşbəxtlikdən gedir. Mən təbii ki, burdan getsəm, yəqin ki, bir 6 aydan bir ən azı gələcəm. Burada da mənim dostlarım var, insanlar var, mən onları görməliyəm. Amma ümumi olaraq yox. Yəni, gələcəkdə zaten əgər Avropa İnsan Hüquqları Məhkəməsində işləmək istəyirəmsə, bununla bağlı xəyallarımı, hədəflərimi planlayıb bu yolda bir şeylər eləməyə çalışacağım. Ümid edirəm ki, anlar, bu dəqiqə hansısa bir garantiyada deyə bilmərəm ki, okey, mən 2 il sonra gedirəm, plan yerdə olacağım, plan yerdə işləyəcəm, orada yaşayacağım. Yox, mən bunu deyə bilmərəm, bunu həyat göstərəcək. Sadəcə mən həyat əgər mənim qabağımda bir fürsətlər çıxardarsa, mən ona hazırlıqlı olmağa çalışacağım. Düşünürəm ki, bu 2 ili bu formada dəyərləndirib özümü xoşbəxt edə bilərəm deyə düşünürəm. Belə. Çox sağ ol Sevinç, həqiqətən çox dolğun bir saatlıq söhbət oldu. Yəni, çox xoş oldu sənin yerindən eşitmək. Yəni, ümid edirəm ki, həqiqətən sən xoşbəxtliyini, necə deyim, harada xoşbəxtsənsə, orada xoşbəxt olarsan. Yəni, o yol sənin üçün açıq olar. Yolda əngəlləri aşarsan və xoşbəxt olarsan bir daha. Yəni, başqa ölkə, başqa yerə getmək istəyirsənsə, necə sənin üçün xoşbəxtdirsə, yəni elə də olsun da, onu deyim. Çox sağ ol, Firuzə, həqiqətən təşəkkür edirəm. Hər gələn bir sən də harada olursan ol, necə olursan ol. Əsas olan yəqin ki, beynimizdə xoşbəxt olmaqdır. Məkanların çox əhəmiyyəti yoxdur. Məsələn, mən fikir verirdim ki, bəlkə də mən Bakıda qalmaq istəmirəm. Mən fikir verirdim ki, məsələn, ən çox Azərbaycanda hələ ki, sevdiyim şəhərlərdən biri Gəncə idi. Çox bəyənirdim Gəncəni. Məsələn, Gəncədə yaşaya bilərəm. Rahatlıqla Gəncədə yaşaya bilərəm. Həqiqətən. Və oradakı tarixilik, o tarixilik, xüsusilə, məsələn, bəzən o Hacıkənd tərəfə gedəndə yaşadıqları falan görmək mənə Yorku xatırladırdı. Bir dənə gözüm dolmaqda olurdu. Çox doğma hiss edirdim. Mən məsələn, Gəncəni Bakıdan daha çox doğma hiss edirdim özümə, doğrudan. Yəni, dediyim kimi, ona görə deyirəm ki, məsələn, mən Azərbaycanı sevirəm söhbət. Bəlkə də Bakıdan əlaqəli bir şeydir. Bəlkə də Bakının ruhu ilə əlaqəli bir şey ola bilər, bilmirəm. Yəni, dediyim kimi, ətrafımızda çox faktorlar ola bilər. Hətta bunun bilavasitə faktoru mən özüm də ola bilərəm, mənim beynim də ola bilər, mənim düşüncələrim, mənim psixologiyam da ola bilər. Yəni, bunu insanların üstünə atmaq, kimsə günahlandırmaq lazım deyil. Bu nə qədər solun 4 ayağı var. İnsan həyatı solun 4 ayağına bənzədir. Bəzən, məsələn, bu adamın şəxsi həyatı, ailə həyatı, iş və sosial həyatı. Ya, belə nəzərdə saxlasaq. Mən, məsələn, sosial həyatımda dostlarım var. İş həyatı normal gedir desək, tutaq ki.
yəqin ki, bu faktorlar istərsəmə sənə təsir eləyir. Yəni sənin sosial həyatında sənin varlığına təsir eləyir, sənin şəxsi həyatında təsir eləyir, sənin ailə həyatın, valideynlərinlə ünsiyyətin belə təsir eləyir, sənin özünün düşüncələrin sənə təsir eləyir. Məsələn, sən dedin, mən ora gedib gələndən sonra sadəcə sən bilirsən, sən mən elə bir, necə deyim, mən əgər 5 ballıq sistemlə qiymətləndirəndə tutaq ki, mən 5 idimsə özümə görə, düşüncələrimə və qaydalara görə, mən gedib 5-in üzərinə bir az da 5 qoyub gəldim. Artıq mən gəldim, gördüm ki, burdakılar mənə bilmir. Bu insanlar mənim düşüncələrimi, hisslərimi daşıya bilmir yəni. Onlar hələ 5-dədir çünki. Eynən, bu məsələn təsir eləyir. Amma belə dediyim kimi, yəni həqiqətən söhbət məkanlarda deyil bəlkə də. Məkan da bizim üçün əlavə bir faktordur, əlavə bir hüzur yeridir. Amma belə ümid edirəm ki, hər birimiz beyinlərimizdə, daxilimizdə xoşbaxt ola bilərik. Elə buradan kök eləyənlərə, gələcək eləyəcəklərə, qayıdanlara, hətta ümumi bir söz deyim ki, həqiqətən, yəni necə olur olsun hisslərinizi deməkdən qorxmayın da, bundan çəkinməyin. Yəni sizi heç kəs günahlandıra bilməz, bunu ixtiyarı çatmır. Keçən dəfə də demişdim, indi də deyirəm, sizin yaşadığınızı sizdən başqası bilmir. Kim olur olsun, sizin valideyniniz olsun, sizin dostunuz olsun, sizin həyat yoldaşınız olsun, fərq eləmir. Sizin içinizdə yaşadıqlarınızı sadəcə siz bilirsiniz və heç kəs buna görə sizi günahlandıra bilməz, qınaya da bilməz yəni. Əsas olan odur ki, özünüzü doğrudan xoşbəxt hiss etdiyiniz yer haradısa, ora gedin, gedə bilmirsinizsə belə oranı özünüzə məqsəd qoyun, bir formada özünüzü ora çatdırmağa çalışın və nəzərdə saxlayın ki, həmişə gülməyə, həmişə xoşbəxt olmağa, həmişə pozitiv olmağa məcbur deyil. Yəni, mən bununla bağlı bir neçə dəfə də post paylaşmışdım. Siz insansız, necə istəyirsiniz, belə də hərəkət edin. Əgər elə hərəkət eləməsəz, özünüzü sıxmasanız, anlıq xoşbəxtliklər yaşayıb, amma ümumiyyətlə xoşbəxt olmayacaqsınız. Amma özünüzü sıxmadan, sadəcə yaşasanız və hisslərinizi qəbullansanız, bütün hisslərdən söhbət gedir. Yəqin ki, sözsüz ki, hərə özünə uyğun bir xoşbəxtliyi, necə deyim, şeytəliyə bilir də, yarada bilir. Çox sağ ol, Sevinç, həqiqətən. Təşəkkürlər və sənə işlərində uğurlar. Sən sağ ol. Oldu. Sənə də çox sağ ol.